Bu Ermənistanın Avrasiya İqtisadi İttifaqına üzvlüyünə və bu ittifaq çərçivəsində Ermənistanın iştirakı ilə bağlanmış müqavilələrə yenidən baxılmasını tələb edir. Axaras xəbər verir ki, bu sözləri Rusiya Dövlət Dumasının MDB işləri, Avrasiya İnteqrasiyası və Həmvətənlərlə Əlaqələr Komitəsi sədrinin birinci müavini Konstantin Zatulin Avropa Birliyi ilə Ermənistan arasında əlaqələrin gücləndirilməsinin zəruriliyi ilə bağlı Avropa Parlamentinin qətnaməsini şərh edərkən deyib. Bir neçə həftə əvvəl Rusiyanın deimperiya, dekolonizasiya və refederalizasiyası, yəni Rusiyanın bir dövlət kimi dağılması üçün Ukraynanın qələbəsinə çağırış edən Avropa Parlamenti deputatları Ermənistana dəvət göndərir və yaxud onu buna cəlb edirlər. Aydındır ki, onlar Rusiya düşmən kimi baxırlar. Ermənistana dəvət İrəvanın Avropa Birliyi üçün dəyərli olduğuna görə deyil. Ermənistanın Rusiyadan qərbə yönləndirilməsini möhkəmləndirmək üçün vəziyyətdən və Paşinyan hakimiyyətinin davranışından istifadə etmək istəyidi. Paşinyan hökuməti bu yolla gedir və bu Avropa Parlamentinin oyunudur deyə o bildirib. Zatulin əlavə edib ki, bu vəziyyətdə Avropa Birliyi Ermənistan hakimiyyətinin rusofob davranışından istifadə edir. Sitat. Bu yaxınlarda Ermənistanın Xarici İşlər Naziri növbəti dəfə Ermənistanın Avropa istəklərindən danışdı. Bu halda söhbət Ermənistanın və Avropa Parlamentinin oyunundan gedir. Onlar Ermənistanın və postsovet məkanındakı digər ölkələrin ilk növbədə Rusiyanın müttəfiqlik öhdəliklərindən imtina etməsi fonunda öz niyyətlərini reklam edirlər. Rusofobiya zəminində güclənən bu aktlar indiki halda Rusiya-Ermənistan münasibətlərinə xəyanət edən Ermənistan hakimiyyətinin davranışından faydalanmağa hesablanıb. Sitatın sonu.